Boyum olardı dizdən, qırılı dalımı evimizdə. Yadıma gəlir, yaşlı ağac vardı köhnə həyətimizdə. Tanışım sizə gecə oynadı gizli, budaqlarına parça açıb ev diləməyimizdən. Yanıb tutur uşaqlığım bütün, 7 yaşda ciyərlərimə qonaq elədim tütün. Utanırdım xəstəliyimi başqa kimsə görsün. Dodaqlarım kəsib qanlı yanaqlarıma sürtürdüm. Sırtı bulub çür evimin poluna, yalvarırdım mənlə olan, mənlə olandan olma. Bəlkə göylər almaz məni, üzüm qanlı tüpürcəyimi sürtürdüm köynəyimin qoluna. Soruşsalar şəhri varmı arzun? Görəsən payız hansı yarpaqları tez tökür, görəsən nə qədər təsirli olacaq epilog. Zaman qəbir qazdıqca insanlar da ev dikir, zaman qırılmış ümidlərin son qərar mənzili. İnsanlar torpaqdan düzəlmiş tikli oyuncaqlar, gər çoxdan bürünüb bozacaqlı magistralar. Otağın bir küncündə tikli oyuncaqlar. Yenə də sən gülürsən, nəyə gərək ironiya? Ol üçün qırışlarına qıbırtani xətlərimiz uzatdıq Brianna. Qonşu təldəsin mənudur, tanışın tanışın sən də qucaqlar sinirlərimiz. Cənnəti tapmadıq biz, yoxdalar oldu vergül. Qısa bir qapanmadan sonra suallar çoxaldı. Arzular yerinə yetiləm, onu səsləsəmi, içində şükürlərini, yenə də dualar çoxaldı.